Bir düşün, bir gün yaşadığın şəhərə heç kimin tanımadığı bir nəfər gəlir. Oteldə otaq tutur, şəhərin küçələrini gəzir, insanlarla söhbət edir. Kənardan baxanda sadə bir turist kimi görünür. Amma təəssüf ki, 3-4 gün sonra onun cəsədi dəniz sahilində tapılır. Bu kimi hallarda polis adətən tez bir zamanda həmin adamın kim olduğunu müəyyən edir. Şəxsiyyət vəsiqəsindən, telefonundan, bank kartından, barmaq izindən, qohumlarından və ya heç olmaya bir dostundan. Lakin bu dəfə heç biri yox idi. Araşdırma başladıkca hər şey daha da qəribə və daha da sirli görünməyə başladı. Onun verdiyi ad saxta idi. Onun göndərdiyi ünvan mövcud deyildi və paltarlarının bütün etiketləri demək olar kəsilmişdi. Özü ilə otelə gətirdiyi əşyaların əksəriyyəti isə yoxa çıxmışdı. Ən maraqlısı isə, bütün bunlar heç də təsadüfi görünmürdü. Elə bil ki, bu adam ölümündən əvvəl özündən sonra qala biləcək hər izi silməyə çalışmışdı. Sizə bugün danışacağım hadisə, internet tarixinin ən sirli və ən qəribə şəxsiyyətlərindən biri hesab olunan Peter Bergman haqqındadır. 2009-cu il, İrlandiyanın sakit Sligo şəhəri. Cinayət xəbərlərinin ən nadir olduğu, insanların bir-birini tanıdığı, kiçik və sakit bir şəhər. İyun ayının əvvəlində avtobusdan orta yaşlı bir kişi düşür. Əlində böyük bənövşəyə çamadan da var idi. Üstündə qara geyimləri və səlqəli görünüşü. Özünə arxayın davranış göstərirdi. O yaxındakı bir otelə daxil olur və qeydiyyata adını belə deyir. Peter Bergman. Otel işçilərin onun haqqında xatırladığı ilk detal onun alman aksenti idi. Sakit danışırdı və çox nəzakətli idi. Heç bir qəribə davranışı hiss olunmurdu. Hətta otaq sifariş edərkən çox təmkinli, sakit görünürdü. Həmin an heç kim bilmirdi ki, bu adın arxasında gizlənən adam indiyə qədər dünyanın ən böyük sirlərindən birinə çevriləcəkdi. Gəldiyi ilk günlərdə Peter Bergman şəhəri gəzirdi. Kənardan baxdıqda hər kəs onun sadəcə turist olduğunu düşünərdi. Lakin otel işçiləri zaman keçdikcə bir detala diqqət etməyə başladılar. Peter demək olar ki, hər gün eyni saatlarda oteldən çıxırdı. Onun əlində isə həmişə onun özü ilə gəzdirdiyi həmin böyük bənövşəyə çamadan olurdu. Saatlarla şəhərdə gəzəndən sonra həmin çamadanla geri qayıdırdı. Ancaq hər dəfə çamadan əvvəlkindən biraz da yüngül görünürdü. Sanki içindəkilər getdikcə yox olurdu. Bu sadəcə təsadüf idi. Yoxsa Peter özü ilə gətirdiyi əşyaları şəhərin müxtəlif yerlərində gizlədirdi? Bu sualın cavabı bugünə qədər məlum deyil. Peterin ölümündən dərhal sonra polis şəhərdəki müşahidə kameralarının görüntülərini tapmağa başladı. Onun demək olar ki, bütün hərəkət istiqamətlərini izləmək mümkün idi. O marketə girirdi, poçta baş çəkirdi, küçələrdə gəzirdi, parklarda otururdu. Ancaq araşdırma zamanı maraqlı bir məqam ortaya çıxdı. Peterin özü ilə apardığı çamadanın içindəki əşyaların hara yoxa çıxdığını göstərən heç bir görüntü tapılmadı. Polis onun çoxlu zibil qutularının yaxınlığında göründüyünü müəyyən etsə də, əşyaları harada və necə yox etdiyi dəqiq məlum olmadı. Ən böyük sir isə həmin bənövşəyə çamadan idi. İçində nə vardı? Və niyə şəhərə gəldiyi gündən etibarən hər gün biraz da boşalırdı? Bu sualların heç birinin cavabı tapılmadı. İyunun 15-ci günü Peter son dəfə oteldən çıxır. Bu dəfə isə çamadan demək olar ki, boş olduğu hiss olunurdu. Otel işçiləri bunu hiss etsələr də, həmin an bunun nə qədər vacib detal olduğunu anlamadılar. Bir neçə saat sonra Peter dəniz sahilinə tərəf gedir. Bu onun kameralara düşən ən son görüntüləri idi. Sabahsı gün isə ata və oğul dəniz sahilində gəzərkən dumanın içində uzanmış bir fiqur görürlər. Əvvəlcə onlar bunun maneken olduğunu düşünürlər. Amma yaxınlaşdıqca dəhşətli həqiqət məlum olur. Qarşılarında uzanan maneken yox, bir cəsəd idi. Bu Peter Bergman idi. Polis araşdırmağa başladıqda hadisə daha da sirli hala gəldi. Peterin üzərində demək olar ki, heç nə yox idi. Nə telefonu, nə pul kisəsi, nə pasportu, nə açarı, nə də onun kimliyini müəyyən etməyə kömək edəcək hər hansı sənədi. Daha sonra polis geyimlərini diqqətlə araşdırdı. Demək olar ki, bütün paltarların etiketləri kəsilmişdi. Hətta bəzi geyimlərdə markanın adı belə görünmürdü. Bu təsadüf kimi görünmürdü. Sanki onun kimliyini müəyyən edəcək ən kiçik iz belə aradan qaldırılmışdı.
Araşdırma davam etdikcə bir sual hamını düşündürməyə başlamışdı. Peter əslində kim idi? Aradan uzun illər keçməsinə baxmayaraq, dünyanın heç bir yerində onun kim olduğunu təsdiqləyən bir dəlil tapılmadı. Dünyada milyardlarla insan yaşayır. Demək olar ki, hər kəs arxasında bir iz buraxır. Bir foto, bir sənəd, bir ailə üzvü, bir dost, bir xatirə. Peter Bergman isə sanki bunların heç birini buraxmadı. Bəlkə də onun son arzusu məhz bu idi. Dünyadan elə getmək ki, heç kim əslində onun kim olduğunu heç vaxt öyrənməsin. Bəs səncə? Peter Bergman həqiqətən kim idi? Fikirlərinizi şərhlərdə yazmağı unutmayın. Sağ olun.